Birinci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbiçilər Ludvik Mıxırtıçyan və Alyosha Xosrovyanın Yasamal rayon məhkəməsinin inzibati binasında cinayət işi üzrə 4-cü dəfə məhkəmə iclası keçirildi. İclas Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə baş tutdu. Prosesdə iş üzrə zərər çəkmişlər ifadə verdi və təqsirləndirilən Alyosha Xosrovyan dindirildi. Alyosha Xosrovyan bildirdi ki, 2020-ci ildə Azərbaycan hərbiçiləri tərəfindən Cəbrayılda tutulub. Azərbaycan dilində bəzi sözləri bildiyini deyən Xosrovyan o dövrdə qafanda azərbaycanlılarla qonşu olduqlarını söylədi. Daha sonra zərər çəkmişlər dinlənildi. Onlar əsirlikdə təqsirləndirilən şəxslər tərəfindən dəfələrlə işgəncələrə məruz qaldıqlarını açıqladılar. Zərər çəkmiş Elşan İslamov Mıxırtıçyanın ona dəfələrlə müxtəlif işgəncələr verdiyini bildirdi. Onun sözlərinə görə ermənilər onu diri-diri yandırmaq istəyiblər. Digər zərər çəkmiş Kamil Babayev isə qeyd etdi ki, onu hər gecə açsız dəfələrlə döyüblər. Kamil Babayev onunla birgə 12 nəfərində işgəncələrə məruz qaldığını açıqladı. Götürdülər bizi, apardılar Kəlbəcər tərəfə. Sıldırım yerlər var idi. Oradan gedirdik. Bir-birimizə bağladılar ki, yəni ki öz birimiz qaçıb biləməsin də, yəni ki KAMAZ saçları var idi. O işləmişlər bizim kürəyimizə. Onda istədim ki, mən şeyləyəm. Dedim, yox, ayaq bağlıdır, atam mənəm. Erməni şeyləri, saqqalıları başladı dişlərimizi yoxlamağa. Mən də dişim şeydir, titan. Baxdı, spiskada var idi, şalların çıxarılmışdı məndən qabaq. Spiskada açdı, gördü ki, şeydir, mənki titandı. Əvvəl titanlar qızla oxşuydu. Ona belə yox, şeyləyədi ki, çıxardacağım. Tutdu kəlbətindən, dartdı, şeyə keçirdimişdi, dəşin üstündən keçirilmişdi. Nə elədi, çıxmadı. Onda başım itirib, mən yıxılmışam yerə, bilməmişəm də nəcə olur. Neçə gün əlimi aparmadım ki, dişmək ki, yəni yoxdur da, aparıb, çağırdıq. Bizdə Qubadlı rayonunun ev azadında kişi olub, yaşlı kişi olub, sarı yataqdan. Ev az üçün ayaqlar tutulmuşdu, biz onda Xan kəndində qalırdıq, çorda. Evaz kişini gəldilər, apardılar. Əli kişindən bərabər apardılar. Əli kişini qaytardılar, Evaz kişi qayıtmadı. Mən Əli kişidən o vaxt soruşduq ki, Əli kişi, bəy, Evaz kişi necə oldu? Dedilər, EVS deyirdilər bunlarda, Vremeninizdə deyirəcən ya. Həmin orada bunlar lazerini uşağa düzətmişdilər. İnsan bədəmindən əridib sabın, onun sütaniyasını keçmişdir. Evaz kişini elə məhv edədilər. İkinci bir tərəfdən, bu düzdür, biz şəhər süpürməyə də küçələri təmizləməyə də işçi qrupundan işçi qrupu aparırdılar. Bunlar üstündə nazor gedirdi. Bunlar bizim üstümüzdə nazor getməyinə baxmıyor. Bizi Xankəndin Şuşa zonasında döyməyən insan qalmıyor. Biz uşağı da döydürüblər. Allah hamd olsun, çubuğu verdilər uşağın əlinə, uşaq bizi buduyurdu. Uşaq bizi nətər döyürdü. Bunlar da onunla yıxır deyərə uşağı deyirdi, təhviliyim bunları. Qeyd edək ki, məhkəmənin növbəti iclası iyunun 30-na təyin edilib.